siz xəbərlərə 100% təbii doğma çay, Azərçayın baş sponsorluğu ilə baxırsınız. Dəyərli izləyicilər, Ermənlər kanalımızı yenə gecə saat 2-radələrindən dayanmadan şikayət eləyiblər. Hazırda bizə dəstəyiniz bizim üçün olduqca vacib və çox əhəmilidir. Bunun üçün videonu maksimum şəkildə bəyənərək, kanal abunə olmağı unutmayın. Bütün Azərbaycanımıza dəstək olmaq üçün isə videonun rəy bölməsində Xankəndi bizimdir, Qarabağ Azərbaycandır yazın. Bununla da bizi izləyən və şikayət eləyən həmin ermənlərin hər biri görsün ki, biz azərbaycanlılar Qarabağın Azərbaycan olmasında nə nə qədər maraqlı və ısrarlıyıq. İndi isə vaxt itirmədən videonun təfərruratına keçirəm. Videonu sadəcə sona qədər və diqqətlə izləyin. İzləyin ki, dünyada və ölkədə baş verən ən son hadisələrdən sizin də xəbəriniz olsun. Hörmətli izləyicilər, Cərməbi Qafqaz ətrafında cərəyan edən iliyani geosiyasi proseslərin intensivləşdiyi müşahidə olunur. Bu rejonda xüsusi maraqları olan dünya nəhəklərinin də ciddi şəkildə fəallaşdığı qətiyən diqqətdən yayımır. Xüsusilə də Amerika və Qərb in Cənubi Qafqazda Rusiyadan həlldici rəqabətə başladığı artıq inkar edilməz reallıqdır. Məsələ ondadır ki, Amerika və Qərb Cənubi Qafqazı Rusiyanın təsir dairəsindən tamamilə çıxartmaq niyyətində olduqca ısrarlı görünür. Ona görə də Ağevdə və Brüsseldə belə qənaətə gəliblər ki, bu regionun Rusiyanın əlindən alınması Cənubi Qafqazdakı münaqişələrin həll edilməsindən asılıdır. Ancaq buna nail olmaq üçün ilk növbədə Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşdırılması prosesini Rusiyanın nəzarətindən çıxartmaq lazımdır. Çünki bu prosesə Kreml vasitəçiliyi elərək nəzarəti öz əlində saxladığıca Rusiya nizamlanma prosesini pozur. Regionda sülh Rələsinin qarşısını almaqla Cənubi Qafqazda öz mövcudluğunu qoruya bilər. Amerika Dövlət Katibi Antony Blinkenin Azərbaycan prezidenti İlham Əliyevə və Ermənistan baş naziri Nikol Paşinyana telefon zəngindən sonra verilən açıqlamalar da Məs Aqevin yeni Cənubi Qafqaz siyasətinin məzmunu barədə təsəvvürləri aydınlaşdırır və Cənubi Qafqazın son vaxtlar Amerika üçün əhəmiyyətinin ciddi şəkildə artdığına əminlik yaradır. Amerika Birləşmiş Ştatlara Dövlət Katibi telefon danışıqlarında Ağevin Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşdırılması prosesini eləcə də iki tərəfli birbaşa təmasları dəstəklədiyini vurğulayıb. Eyni zamanda Ağev rəsmisi Amerikanın Cənubi Qafqazda sülhün və sabitliyin hökm sürməsində regional nəqliyyat kommunikasiya xətlərinin açılmasından maraqlı olduğunu bildirib və bütün bunlar Ağevin Cənubi Qafqaz hədəflərini müəyyən etməyə imkan verir anlaşılır ki Amerika regionda sülh və iqtisadi inkişaf layihələrində maraqlıdır, çünki məs bu variantda Cənubi Qafqazda Rusiyanın sıxışdırılması mümkün ola bilər. Rusiyanın regiondan çıxarılmasından sonrasa Amerika və Qərb in Cənubi Qafqaza maliyyə iqtisadi mexanizmlər üzərindən yerləşməsi o qədər də böyük çətinlik yaratmaz. Maraqlıdır ki, bəzi məlumatlara görə hazırda Azərbaycan prezidenti İlham Əliyev və Ermənistan baş naziri Nikol Paşinyan arasında növbəti görüş Şu keçirilməsi istiqamətində danışıqlar aparılır. Böyük ehtimalla belə bir görüşün keçirilməsinə olduqca ciddi ehtiyac yaranıb. Çünki Amerika və Qərb regionda sülh istəsə də, Ermənistanın Rusiyanın təhrikləri ilə bu prosesi ləngitməsi hazırda əsas geosiyasi problem hesab olunur. Təbii ki, rəsmi Bakıda Rusiyanın himayəsinə güvənən Ermənistanın pozduğu təxribatların ardıqsız və göstərmək istəmir. Ona görə də prezident İlham Əliyev bir müddət öncə Ermənistandan öz silahlı birləşmələrini Azərbaycan ərazisindən çıxartmağı tələb elədi. Həciz ol Azərbaycan ordusunun bu problemi birtərəfli qaydada həll etməli olacağını açıq mesajını verdi. Eyni zamanda Rusiya sülhərəmlərinin də Ermənistan'a aid silahlı dəstələrin çıxarılması ilə bağlı vədləri yenə yetirmədiyini vurğuladı. Rəbiç Azərbaycan liderinin son və sərt xəbərdarlığı Ermənistanda ciddi narazılıqla qarşılandı. Çünki Rəsmiləvan Azərbaycan ordusunun yenidən hərbi əməliyyatlara başlamasının Ermənistan üçün fəlakət ilə nəticələnəcəyini hamıdan yaxşı bilir. Ona görə də Paşinyan hakimiyyəti dərhal bəyan elədi ki, Ermənistan silahlı birləşmələri sentyabr ayına qədər Azərbaycanın Xankəndi ətraf bölgəsindən çıxarılacaq onda qeyd edir ki, rəsmi Bakının yalnız bununla kifayətlənəcəyi gətirən inandırıcı deyil. Beləcə rəsmi Bakı-Rusiya sülh məramlı qüvvələrinin müvəqqəti dislokasiya yolunduğu Xankəndi və ətraf bölgənin Azərbaycanla inteqrasiya prosesini mümkün qədər sürətləndirməkdə israrıdır. Bunun üçün isə erməni separatçılarının rəhbəri Arayqarudunyan və onun yaxın ətrafının Azərbaycan ərazisindən çıxarılması vacibdir. Əslində Azərbaycan prezidenti İlham Əliyev və Ermənistan baş naziri Nikol Paşinyan arasında növbəti görüş baş tutarsa, erməni separatçıların gələcək taleyi ilə bağlı məsələnin də müzakirə ediləcəyi qədiyən şubə doğurmur. Belə Germaniyan cəmiyyətində Xancəndi və ətraf bölgənin Azərbaycanın tərkib hissəsi kimi qalacağına artıq əmin olmağa başlayıblar. Erməni diasporasının bəzi təmsilçiləri Amerika və Qərb'in arxağın Azərbaycanın suverenliyi altında qalmasının qaçılmaz olduğu ilə barışdığını vurğuluyorlar. Onların dediyinə görə indiki halda yalnız Hansa formada statusa nail olunmasına ümid bəsləmək mümkündür. Halbuki Paşinyan hakimiyyətini Dərnəqara saat şəhərinə Azərbaycanla təhvil verməkdə suçluyan revanşist erməni müxalifəti Amerika və Qərb in leksikonundan dağlı Qaraqaf ifadəsinin tamamilə çıxarıldığını vurğuluyorlar. Bütün bunlar onu göstərir ki, Azərbaycanın Xankəndi və Ədraž bölgəsində olan erməni separatçıların sonuna o qədər də çox qalmayıb. Tezliklə Araykartunyyan və onun terrorçu separatçı dəstəsi Azərbaycan ərazilərini tərk etməyə məcburiyyətində qalacaq. Əks halda rəsmi Bakı həm Araytunyyanı, həm də digər terrorçu separatçıları həbs etmək barədə qərarını reallaşdırmalı olacaq. Maraqlıdır ki, Aray Karatunyyan və onun separatçı yaxın ətrafı yağınlaşan təhlükəni hiss etməyə, ciddi almağa başlayıblar. Onların Xankəndi və ətraf bölgədən çıxmaq üçün uyğun variantlar üzərində düşündükləri barədə də məlumatlar var və bu məlumatlar artıq Ermənistan kütləvi informasiya vasitələrində gündəm mövzusuna çevrilib. Ermənistanın pas nəşrinin iddiasına görə Aray Karatunyyan artıq siyasətdən getmək barədə qərar verib. Onun bu barədə özünün separatçı yaxın ətrafını artıq məlumat verdiyi bildirilir. İdeal olar ki, Arutyunyan siyasətdən, daha doğrusu, Xankəndi və ətraf bölgədən getməsi barədə bu ilin sonuna qədər məlumat yaymaq niyyətindədir. Ancaq Ermənistan kütləvin formaziya vasitələri onun yerini kimin tutacağı barədə hələlik məlumatın olmadığını da vurğulayır. Yəqin ki, belə bir məlumat heç vaxt olmayacaq, çünki rəsmi Bakı Azərbaycanın tərkib hissəsi olan Xankəndi və ətraf bölgəsində hansı separatçının başqa bir separatçı ilə əvəzlənməsinə heç bir halda imkan verməz. Böyük alan başqa separatçı erməni də Arutunyanın qasdığı bölgəyə gələrək özünü Azərbaycanın xüsusi təyinatlıları tərəfindən həbs edilmə təhlükəsi qarşısında qoymaz. Göründüyü kimi 2030 ilə yaxın davam elmiş erməni separatizminin sonu çatmaq üzrədir. Çünki erməni separatizmi artıq beynəlxalq himayədarlarını da itirməyə başlayıb. İndi erməni separatizmi Amerika və Qərbin Cənubi Qafqazdakı maraqları qarşısında da ciddi problemə çevrilib. Azərbaycansa bu problemi bir dəfəlik həll etmək üçün qətiyyətli və addımlar atmağa hazırdır. Videomu sona qədər izlədiyiniz üçün hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm. Bu cür videolarımızın davamı üçün isə kanalımıza abunə olun və bildiriş düyməsini aktiv eləyin. Növbəti daha aktual dünya və ölkə xəbərləri ilə yenidən görüşmək ümidiylə hələlik deyirəm. Xəbərləri 100% təbii, doğma çay, azə çay təqdim etdi.